Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Qasimil Mustafa Muhammed. Ve ala ehli beytihi tayyibin tahirin el-masumin el-mükerremin. Siyumel huccah, beqiyetillah fil aradin. Ruhi ve arvahul alemin li turab maqdamihil fida ve la'netullah ala a'daihim ecma'in. Minel ana ila qiyam yevmiddin. Eûzu billahi mineşşeytanirracim. Rabbi şrah li sadri ve yessir li emri. Vahlul uqdeten min lisani yefqahu qavli. Bugündən etibarən yeni bir mövzu ətrafında söhbətlərimizi başlayırıq. Allah qismət eləsə, gələn cümə söhbətlərində bu mövzunu davam etdirərik. Mən bir daha xatırladıram ki, bizim həmmam xutbəsinin şərhi mövzusu qalıb. O mənim yadımdadır. İnşallah cümə namazları bərpa olunanda, inşallah ümid edirik ki, az qalıb. İnşallah o da tezliklə olar. Cümə namazları olanda biz birinci xütbədə həmmam xütbəsinin şərhini Allah qismət eləsə davam elətdirərik. İndi hələ bir neçə həftə bu mövzu ətrafında danışaq. İnsanlar rahat və aram yaşamaq istəyir. Bu, insanların ən təbii haqqıdır. İnsan ona ayrılan ömrü rahatlıqla, aram, asudə yaşamaq istəyir. İnsan nə qədər aram və asudə yaşasa, bir o qədər çox şükr eləyəcək, bir o qədər təfəkkür və ibadət fürsəti çox olacaq. Aram insanların, rahat insanların. İnsan nə qədər rahat yaşayırsa, bir o qədər fikri toplanır, bir o qədər başqalarına xidmət eləmək fürsəti olur. Həyatı normal məcrada davam eləyə bilir. İnsan rahat yaşasa, bu onun həm özünün xeyrinədir, həm yaşadığı cəmiyyətin xeyrinədir. Qınanılan bəzi rahat tələblik qınanılır da bizdəki, rahat tələblik pis bir şeydir, onu hədislər qınayır, ayələr qınayır. O, tamam başqa bir şeydir, rahat tələblik. Dillərə ki, rahat tələb olma. Yəni, öz rahatlığın üçün başqalarını narahat eləmə. Yaxud da səthi rahatlıqla qane olma. O cür rahat tələblik pislənib. Yoxsa din deyir, rahat yaşa, aram yaşa. Özünün də, başqalarının da rahatlığı üçün çalış. Məsələn, ailənin rahatlığı kişinin, ailə başçısının üzərində bir haqdır. Ruzi qazanmaq buna görə həm də təkid olunur ki, ruzi səbəb olur ki, ailə aram olsun, ailənin güzaranını təmin eləmək. Hədislərdə var ki, ailənizin rifahı üçün çalışın. Əlbəttə, ifrat mənada yox ki, dəbdəbəli yaşayış yox, rifah içində yaşayın. Ailənizi yersiz nədənsə məhrum eləməyin. Ailənizin rifahını təmin edin. Rifahın mənasını səhv başa düşürlər. Rifah səhv yaşamaq deyil. Düz yaşamaq lazımdır. Elə bir-birinin avtomobili var, deyir ki, mən rahatlıq üçün ayaqla piyada gəzməyəcəm. Bu, əslində, rahat həyat deyil. Bu, xəstəliklərin yaranmasına səbəb olur, digər problemlərin yaranmasına səbəb olur. Övladlarla bağlı deyirlər ki, övladlarınıza rahat həyat şəraiti təmin edin. Amma o mənada yox ki, tənbəlliklərinə rəvaz verəsən, yağbal içində böyüdəsən, o mənada ki, göbelə daha rahat yaşayacaq. İnsan rahat yaşamaq üçün hərəkət etməlidir, çalışmalıdır.
Din də gəlib ki, insanın həyatına aramlıq versin, rahat yaşayışını təmin eləsin. İstəyirəm bugün başlayaq bu bəhsi və yolları haqqında danışaq. Rahat yaşayışın yolları, necə eləyək ki, rahat yaşayaq? Bu barədə silsilə danışacaq. Bugündən də ümid edirəm ki, bizim hamımız üçün bu bəhs faydalı olacaq, lazımlıdır. Bugün həyatımızda çatışmayan bir məsələdir. Cəmiyyətin həyatında ciddi ehtiyac var bu mövzuya. Ona görə də mənə diqqət edin, səbirlə dinləyin. Mən də inşallah mövzunu bacardığım qədər mənə ayrılan vaxtda açmağa, izah etməyə çalışacağım. Həyatın bəzi qaydaları var. Din də o qaydaları təsdiq edir. Bu qaydalar nədən ibarətdir? Bəzi nəticələrə çatmaq üçün dolay yolla getmək qaydası var həyatda. Çoxları buna diqqət etmir. Bəzi nəticələrə çatmaq üçün insan çox vaxt zahirən o nəticəyə zid yollarla getməlidir. Zahirən nəticəyə bilavasitə, birbaşa yolla yox, zid görünən yolla getmək lazım olur. Bu dini qayda deyil, bu həyat qaydasıdır, həyatın qaydasıdır. Sadəcə dindar kəşf edə bilir bu qaydanı. Bəzi nəticələrə çatmaq üçün əksini etməliyik. Məsələn, böyük olmaq istəyirsən, kiçiklik eləməlisən, əksini getməlisən. Böyük olmaq arzusundasan, kiçiklik eləməlisən. Təvazökarlıq insanı ucaldır, böyülənmək ucaltmır. Cəmaatın yanında əziz olmaq istəyirsən, hörmətli olmaq istəyirsən, bunun üçün nəsə eləmə ki, cəmaatın yanında əziz olasan. Məqsəd qoysan, cəmaatın ürəyinə ələ alım, zəlil olacaqsan. Bu məqsəd üçün yaşasan. İstəyirsənsə, cəmaat sənə hörmət eləsin, etina eləmə, tərifə, hörmətli olacaqsan. Bu, əks yolla getməkdir. Cəmaatın hörmətini düşünməzsənsə, hörmətli olursan. Qəribə bir təzad var. İmanla küfrün fərqi budur. Bilirsiniz, bəzi adam elə bilir ki, kafir, yəni Allah yoxdur deyəndir. Xeyr. Quranda kafir sözünü fərqli mənalarda işlədir. Deyir ki, Quranda Yasin surəsində buyurur ki, onlara deyəndə ki, yoxsul insanlara əl tutun, qaləllədinə kəfəru, kafirlər belə deyər, ən-nut'imu məlləv yeşəullahu ət'aməh, Allahın ruzu vermək istədiyinə, yəni ruzu verə biləcəyinə biz mi ruzu verək? Deyir ki, yəni Allah istəsə verər, mən niyə verməliyəm? Ruzu Allahın əlindədir, versin ona. Bu səhv düşüncədir. Amma qəribədir ki, deyir, kafirlər belə deyər, bu yandan da kafir dilində Allah sözünü işlədir. Deməli, kafirlik təkcə Allahı inkar eləmək deyil, kafirin dilindən nəql eləyir. Ən-nut'imu məlləv yeşəullahu ət'aməh. Allah istədiyinə verər ruzunu. Allah istədiyinə ruzu verməz, Allah sözünü dilinə gətirər, amma Quran deyir, bu kafirdir. Deməli, bəzən həyatın qaydasını düz başa düşməyən, səhv yaşayan adamlar kafir sayılır Quran məntiqi ilə. Kafirlik düzgün həyat fəlsəfəsinə sahib olmamaqdır, düzgün yaşamamaqdır. Kafirliyin mənası budur. Bəzi məqsədlərə çatmaq üçün unutmamalıyıq ki, əksini eləməliyik. Əleyhissalam az yemək yeyir, bilirsiniz. Gəlib ona deyirlər ki, sən ki, bu qədər döyüşlərdə şücaət göstərirsən, sənə bu qədər güc lazımdır filan, sən az yiyirsən, zəifləyərsən. Əleyhissalam deyir ki, əksinə az yemək adamı gücləndirir. Sonra misal çəkir ki, həmişə su verilən ağaclar zəif olur. Amma dağda bitən ağaclar, təbiətin ümidinə qalan, onlar daha möhkəm olur. Görürsən ki, istəyir güclü olsun, birbaşa yoluna yox, əksini eləyir. Az yeməklə güclənir. Bunadan başa düşsə, bədəni sağlam olar, canı rahat olar. Amma düzgün qidalansa.
Rifah içində olan ailələrin uşaqları bəzən çox vaxt problemli olur. Nəyə görə? Ona görə ki, rahatlığa birbaşa çatmaq istəyir. İstəyir hər şey əlinin altında olsun. Bu uşağın inkişafına mane olur. Mən sual verirəm, necə daha rahat yaşayaq? Cavab, rahatlığımıza zidd olan əməllər eləyək, rahat yaşayaq. Bu cümlə zahirən ziddiyyətlidir, amma yoldur. Əsas yoldur. Necə daha rahat, bunu bir daha deyirəm, necə daha rahat yaşayaq? Rahatlığımıza zidd olan işləri görək ki, rahat yaşayaq. İdman elə, canlı əziyyət verirsən, amma rahat yaşayırsan, sağlam yaşayırsan. İdman əziyyətli də rahatlığı pozmaqdır. İdman eləyəndə sən rahatlığı pozmusan. Məsələn, varlı olmaq istəyirsən, varlı olmaq üçün zahirən birinci birbaşa yol, ağla gələn yol nədir? İşləyib pulu toplamaq. Toplayım ki, varlı olum. Amma qayda əksidir. Deyir ki, xərclə ki, varlı olasan. Xərclə, sədəqə ver, xums ver, zəkat ver, ver bunları. Ver. Dini məsələ deyil ha bu. Din demir bunu, həyatın qaydasıdır. Din də təsdiq edir. Həyatı belə tərtib edirlər ki, varlı olmaq istəyən xərcləməlidir. Xərclədikcə artır. Ağacı budadıqca böyüdüyü kimi, sərvəti xərclədikcə artır. Amma ağla gələn birinci nədir? Yığım ki, pulu xərcləyərsən azalar da, sadə məntiqlə. Amma biraz dərinə gedəndə əksi olur. Hansısa mənafiyə çatmaq üçün bu hər yerdə deyil. Bir çox yerdə belədir ki, onun əksinə əməl elə. Quran buyurur ki, və yarzuqhum min haythu la yahtasib. Deyir, onlara hesablamadığı yerdən ruzi verər Allah. Necə yəni, nə deməkdir bu? Yəni, həmişə hesablamaları birbaşadır. 2 vur 2, 4. Dərhal birbaşa hesablayır, amma Allah başqa qaydalar qoyub. Tamam, başqa yerdən. Dünya başqa cür tərtib olunub. Dünya başqa cür düzənlənib. Və mən yəttəqillah, kim təqvaya riayət etsə, Allahla münasibətini düzəltsə, yəcəlləhu məxrəca, sıxıntılardan çıxış yolu qərar verər onun üçün. O sıxıntılardan çıxar və yarzuqhu min haythu la yahtasib və hesablamadığı yerdən ruzi verər. Deyir ki, problemin içindəsən, sənə təqva yolunu təklif edir. Deyir ki, get Allahla münasibətini düzəlt, problemdən çıxasan. Zahirən nə əlaqəsi var? Təqvanın, problemlərin, düyünlərin açılmağı ilə zahir əlaqəsi nədir? Adamlar bilmir. Allah başqa yollar təqdim edir. Bu qaydaları mənimsəmək lazımdır. Ən sadə misal dediyim idmandır. İdmandır. Məsələn, primitiv məntiqlə necədir? Rahatlıq istəyirəm, oturum yayılım bütün günü, oturum rahatam da, canım rahat. Zahiri məntiq budur. Amma həyat qaydası belə deyil. Həyat qaydası deyirsən ki, canın rahat olsun, dur canı vəziyyət ver. Canı vəziyyət ver, qaz, gəz, dolan, hərəkət elə, piyada gəz, ki, mən özüm heç bir əməl eləmirəm deyə dilim qısadır, amma belə olmalıdır ki, canın sonra rahat olsun. Sonra rahat yaşayasan, rahatlığa bu yolla çat. Zahiri hesablamalar bir cür olur. Ağıllı adamlar başqa cür görürlər məsələləri. Ağıllı adamlar, qaydaları bilirlər. Ona görə görürsən, ariflər var, ürəfa, üləma, xüsusi insanlar var. Görürsən ki, onlar o qaydalarla yaşayır, o qaydaları tanıyır və müvəffəq olurlar və aramdılar, rahatdılar. Bu, bunu vurnuxur, alındıra bilmir. Çünki onlar o qaydaları tanıyıblar. Bədənin güclü olsun, o saat deyir, çox iyi, canın gücə gəlsin. Biz də uşaqlarımıza belə nəsiyyət edir. Yi, canın nəmnəyə gəlsin. Amma din yox, həyat bunu deyir və din də bunu təsdiq edir ki, az ye, qədərində ye, az. Düzgün, faydalı şeylər ye, az ye, bədənin gücə gəlsin. Varlı olmaq istəyirsən, xərclə. Bax belə. Əziz olmaq istəyirsən, cəmaatın içində hörmətli və əziz olmaq istəyirsən, gizli yaxşılıq elə. Əziz olmaq istəyən neyinir? Ona deyir, mən sən filan şey elədim ki, bunun yanında əziz olsun, buna deyir. Ağla gələn yol budur da, birinci. Eləyim, cəmaat görsün, mənə hörmət eləsin. Amma qayda belə deyil. Kim ki onu eləyir, deyir, hörmət olmur adamın.
Bunu aparıb müqəddəsat, mənəviyyat kateqoriyasına aparmayaq, əvvəl praktiki qayda kimi mənimsəyək. Bu həyat qaydasıdır. Bizim ən böyük dərdimiz budur ki, həmişə mən bunu yorulmadan deyirəm ki, biz dini qaydaları ancaq həyatla əlaqəsi olmayan müqəddəs nəsə bir həyata uzlaşmayan müqəddəs qaydalar kimi yaxşılığı gizlət, güya bu məsələn irfani bir şeydir. Yox, yaxşılığı gizlədərsən, hörmətli olarsan. Qayda belədir. Nəticəsini görərsən. Dünyadakı nizam, indi qurulan nizam, amma əksini təlqin eləyir cəmaata. Tələskən bir nizam qurulub, mənfəət məqsədə çevrilib və əslində ziyanı mənfəət adlandırır müasir dünya. Ziyan mənfəət adlanır. Deyir, ləzzət istəyirsənsə, get ləzzətə tərəf. Müasir dünya bunu təlqin eləyir. Din deyir ki, ləzzət istəyirsənsə, ləzzəti məhdudlaşdır ki, ləzzət çox alasan. Qəribə bir şeydir. Ləzzət istəyirsənsə, ləzzətə yox de, ləzzətin çox olacaq. Ciddi ilə get. Məsələn, cinsi ləzzət həyatda, üzr istəyirəm də bu həyatın zərurətlərindən biridir. Cinsi ləzzət ona tətbiq olunan məhdudiyyətlə artır. Çox özünü buraxan, üzr istəyirəm insanlar, əyyaş adamlar, cinsi ləzzəti azalır onların həyatda. Qarşısını açmaqla, çox etməklə ləzzət çoxalmır. Hicab bu baxımdan müqəddəsat olmaqdan əlavə praktiki bir qaydadır. Hicab cinsi ehtirasa qoyulan məhdudiyyətdir və nəticədə insanın cinsi münasibətdən aldığı ləzzətin keyfiyyəti artır. Üzr istəyirəm, mən belə açıq danışıram, çünki bu bəhsdə mövzudur, elmi mövzudur. Burada başqa bir məqsəd yoxdur ki, təbii ki. Biz deyirik, hicab bir dəyərdir, filandır. Onda bir söz nə olur? Cəmaat deyir ki, dəyərləri saxlayın özünüzə. Biz praktiki həyat yaşayıb keyf eləmək istəyirik, xoşbəxt olmaq istəyirik. Siz deyirsiniz, hicab dəyərdir, filan. Nə qədər ki, biz dinimizin hökmlərini ancaq dəyər müstəvisində, dəyər kontekstində təqdim elədik, yanlışlıq olacaq. Başa düşməyəcəklər. Mən bu stakanı buradan götürüb yerə atsam, bu stakan sınacaq. Kiminsə ayağına batacaq. Mən bunu bura atmıramsa demirlər, gör nə müqəddəs, nurani adamdır, stakanı vurub sındırmır. Əslində bütün dini qaydalar belədir. Bütün dini qaydalar belədir. Hicab budur ki, cəmiyyətdə açıq-saçıqlıq insana və cəmiyyətə zərbə vurur. Praktiki bir qayda. Təyyarədə demirlər, kəmərləri bağlayın. Bu qədər praktikidir dinin bütün qaydaları. Hamısı qaydaları belədir. Bunlar din yox, həyat qaydalarıdır. Din gəlir, həyat qaydalarını izah edir, şərh eləyir. Çoxlar dini ona görə başa düşmür, bilirsiniz? Sətib düşüncəli adamlar, adamların çoxunun, üzr istəyirəm bu sözümə görə, ağlı çatmır dini başa düşsün, vallah. Ağlı çatmır. Deyib, bu nə sözlərdir, zid söz danışır. Mən deyirəm, acından ölürəm, bu da get sədəqə verir. Başlayır gülməyə. Peyğəmbərlər niyə ələ salıblar? Ağılları çatmayıb sözlərini başa düşsün. Başlayırlar gülməyə, ələ salmağa. Bütün peyğəmbərləri Quran buyurur ki, məsxərə eləyiblər, istehza eləyiblər, ələ salıblar. Bütün peyğəmbərləri. Mə yətihim min rəsulin illə kənu bihi yəstəhziun. Quran deyir. Elə bir peyğəmbər göndərmədi ki, onu məsxərə eləməsinlər. Niyə görə? Ona görə ki, adam deyir ki, sıxıntı içindəyəm, pis gündəyəm, çörək tapmıram yeməyə. Peyğəmbər deyir, get sədəqə ver, başlayırlar gülməyə. Nəuzubillah, deyirlər, bunların ağlı yoxdur. Mən deyirəm, pulum yoxdur, deyir, get sədəqə ver. Daha bilmir ki, sənin ağlın çatmır o qaydanı kəşf eləməyə. Həyat qaydasından xəbərin yoxdur. Sənin ağlın çatmır. Adam da bilmədiyi, ağlı çatmadığı şeyi gülür. Elə bilir ki, özü çox ağıllıdır, bu burada primitiv. Sən demə, özü primitiv düşüncəlidir, daha ağıllı məsələni qəbul eləyə bilmir. Allah ki deyir, və yərzuqhu min haytu la yahtasib. İzin verin mənə bir qədər fürsət verin və diqqətinizlə yardım edin ki, mən bunu sizə izah edeyim fərqli kontekstdə. Allah deyir ki, hesablamadıqları yerdən ruzu verərəm. Deyir ki, təqvalı olsaz, bir adam təqvalı olsa. Təqva yadınızda neçə cümədə danışdıqda. Təqva yəni bir adamın Allahla münasibəti düz olsa, biz ona güman eləmədiyi yerdən ruzu verərik. Hesablamadığı yerdən.
Bunun mənası bu deyil ki, Allah hesab kitabsız iş görür. Hesablamadığın yerdən ruzu verərəm, mənası bu deyil ki, Allah hikmətsiz iş görür, qaydasız iş görür. Allah elə belə deyir ki, məsələn, gedin filan yerə, işin dalıca. Sonra deyir ki, yox, mən buradan düzəltmirəm, səni gör, necə xarab eləyirəm. Sən bura getdin, mən bu yanından verdim və yanır gülür bəndəsinə. Nəuzubillah. Allah belə Allah deyil. Ki, bir yerə gedəsən, özü planını, sənin planını pozsun, dağıtsın və desin, gördün mən başqa nə marağı var? Niyə görə belə eləyir? Kefi belə istəyir, eləyir, yox. O ki, deyir, bax, budur sözüm. Hesab kitab etmədiyin yerdən sənə ruzu verərəm. Yəni, sənin hesab kitabın səhvdir. Bunu demək istəyir. Sən hesab kitab eləmirsən, səhv hesab kitab eləmirsən. Sən güman eləmədiyin yerdədir düzgün yol. Tam başqa yolla getməlisən. Yəni, sən maddi hesablamaların səhvdir. Sənin hesab kitabın düz deyil. Yoxsa hər hesab kitab səhv deyil. Bəzi adam düz hesab kitab eləyər, Allah elə hesabladığı yerdən verir. Elə budur, bunu kəşf eləmək lazımdır ki, əksər hallarda hesabladığın yerdən versin. Məsələn, biri ruzu üçün sədəqə verir, Allah üçün. Sən ki, belə hesablamışdın, mən Allahım gələ hesabı pozam, mən burada pozuram. Yox. Deyir ki, bu hesabı düz eləsən, bəli, elə hesabladığın yerdən də qazanarsan. Adamlar var, ona görə demək olar həyatda yanılmır. Hesabları o qədər dəqiqdir, o qədər ağıllıdırlar. Sən ki, oğurlayıb varlı olmaq istəyirsən, hesab kitabın zəifdir, yanlışdır, səhvdir. Sən oğurlayıb sərvətə sahib olacaqsan, 7 qatı canından və nəslinin canından çıxacaq. Sən fəqirliyə düçar olacaqsan. Ruzu sənin hesablamadığın yerdədir, oğurluqda deyil. Oğurluq da birbaşa kimsə cibinə girmək deyil. Oğurluğun maşallah olmasına o qədər çeşidləri var ki. İndi. Nə ki səhv hesabladın, Allah deyir sənin hesabladığın yerdən yox, düz hesab olan yerdən verəcəm və buna deyir hesablamadığın yerdən. Buna deyir. Allah deyir, bir çox şeyə birbaşa getmə. Əksinə get, oradadır yolu. Əksindədir. Bir çox nəticələrin əksinə gedəndə nəticə oradadır. Birbaşa gedəndə nəticə səndən qaçır. Nəticə səndən qaçır. İmam Hüseyin əleyhissalamın ziyarətinə deyir, 1 manat pul xərcləyərsən, bir zəvvara pul verərsən ki, get İmam Hüseyini ziyarət elə. Qabaq çox idi belə adamlar, indi bilmirəm. Özü də gedirdi, yanına qədər adam aparırdı. Ya özü gedənmirdi, deyirdi, mən filan qədər adam göndərirəm. Deyir ki, 10.000 bərabər sənə ruzu gələcək. O bəzən belə olur belə. Ziyarətdən gəlirsən, birdən-birə verir sənə. Adamlar var, deyir, bax, getdim, bu qədər xərclədim, qaydan kimi oldu. Bəzən də elə olmur. Hesabı oturulur, mənəvi hesabı var. Neçə il ərzində 10.000 bərabərini verir sənə, sən bilmirsən amma. Sən deyirsən, mən filan yerdə filan işi qurdum, qazandım, qaydanı bilmirsən. O həmin o ziyarətə adam göndərmişdini ondan hesabıva köçürdüblər. Qaydaydı o, qaydadır. Neçə ilə verəcək ola bilsin. Və yaxud da göndərdinsə, vermədisə, yenə deyirəm, ola bilər təqdir idi, sən bir şey elədin ki, onu xarab elədin, gəlib çıxmadı. Yoxsa o hesabındaydı. Neylənsə xarab elədin, başqa iş gördün. Və yaxud da hələ saxlayıb dondurub ki, sən başqa bir şeylərlə imtihan olunasan, uzaq çıxasan, sonra o hazırdır. Onu birdən versin. Allahdır da işləri belədir və bu işlər həyat qaydaları ilə tənzimlənir. Adamların çoxu başqa cür elirdi, xərcləməyin varlı olum. Allah deyir ki, bu həyatı mən yaratmamışam. Xərcləyirsən, bunu iqtisadiyyat da yavaş-yavaş izah eləməyə başlayıb. Mən bir iqtisadçı dostlarımız var, arada danışırıq, deyir, bəli, xərcləməklə artırsan. Bu praktikləşir. Yavaş-yavaş gün o gün olsun ki, dinin bütün qaydaları elmi nöqteyi nəzərdən belə təsdiq olunsun ki, mən burada onda bu qədər danışmaram inşallah. Bir gün gələr ki, mən deyərəm ki, xərcləməklə pulunu artır, hamı deyər, düzdür da, düzdür, keçək bu sözdən də, aydın təsdiq olunub bu.
Kaş belə bir gün elə olacaq, axirət zaman haqqında oxuyursan, deyir ki, ağıl dini təsdiqləyəcək, praktika dini təsdiqləyəcək. Asan olacaq danışmaq. İmam Zaman üçün iş bir mənada asan olacaq, işarədən cəmaat tutacaq ki, aydındır da, izaha ehtiyac yox. İndi ruhani dəridən, qabıqdan çıxır, çünki düzən başqa yerə gedib, cəmaatın beyni başqa cürdür. Sən kərpiz təzdən qurursan, and içirsən, vallah belədir, billah belədir, yenə baxırlar üzvə, yenə də gedir, pulunu yığır. Deyirsən, filan şey nəsə lazımdır, vermir, yox. Burada qulaq asır, başını yerləyir, ya belə təəccüblə baxır, ya inanmır. Sonra da nəticə də belə olur. Öz həyatımdan da görmüşəm mən bunu ki, nə zaman xərcləyirsən, Allah verir. Düzdür, indi mən belə bir sərvət sahibi deyiləm, onu da adıma söz çıxardarlar ki, xərcləyirsən. Amma adamın hər bir halda bir qaydadır, onu xərcləyirsən, görürsən ki, dərhal gəlir. Təcrübədən keçirdə bilərsən. Yığ saxla, görürsən ki, də artmır. Belə bilir ki, ruzu Allahın əlində deyil, inanmır, xəzinə onun əlindədir. Məsələn, belə də Allah deyək ki, bunu verdim sənə, apar fəqirlərə ver. Aparıb verəsən desən, pul qutardı. Vay, neynədin sən? Elə Allah ola bilər. Allah ki, bunu sənə verib, deyir, bunu apar ver onlara. Deməli, mənim əlimdədir, mən yenə verəcəm də sənə. Bunlar həm ilahi qaydadır, həm də and olsun Allaha təbii qaydalardır. Təbii, praktiki, həyat qaydaları. Məsələn, deyir ki, وَمَنْ يَتَّقِ اللّٰهِ يَجْعَلْ لَهُ مَخْرَجًا. Deyir ki, kim, bax buna qulaq asın, kim Allahla münasibətini düzəltsə, o giriftarlıqlardan, düyünlərdən çıxış yolu verər ona. Yəni, olur, neynim, Bakılıların bir duası var, mən başqa yerlərdə var, deyir, Allah səni neynim deməyə qoymasın, yaxşı duadır bu. Otursan, neynim, çarə tapan bilsən. Quran deyir ki, neynim deyəndə ki, neynim, yol tapan bilsən, onda deyir, وَمَنْ يَتَّقِ اللّٰهِ يَجْعَلْ لَهُ مَخْرَجًا. Kim təqvalı olsa, Allahla münasibəti yaxşı olsa, o, həmin o neynim vaxtında Allah birdən çıxış yol açar, özü də təəccüblənər. Deməli, sən düşmüsən bir problemə. Özünü öldürürsən, düzəlmir. Din deyir, başqa yolla get. Allah belə deyir, başqa yolla get. Dur, məsələn, namaz qıl. Quran deyir, namazdan kömək al. Yenə deyirəm, mənə düz başa düşünə, sabah deməsinlər, o qədər kəsirlər çıxışlarımızı. Qorxuruq danışmağa. Mənası bu deyil ki, filan kəs dedi ki, problem olanda həll eləmə, otur namaz qıl. Mən bunu demirəm. Açıq deyirəm ki, belə demirəm mən. Problemin olanda, düyünün var, həll eləyirsən, o qədər olur, vurnuxursan, düzəlmir. Düzəlmir. Deyir, dur, namaz qıl. Namaz qıl. Peyğəmbər döyüşdə görəndə ki, iş çətinləşib, döyüşün içində, dayanardı, namaz qılardı. Hə, mənası budur ki, yəni, namaz qılım, dua eləyim, ay Allah, düyünlərməz, yox. Namazda dua eləmirsən ki, bir dənə qunutunda dua var da, namaz qıl sadəcə. Allahu Əkbər, problemlərin içində, dur namaz qıl. Bismillahirrahmanirrahim. Bizim namazda həmin tanıdığımız namaz. Elhamdülillah Rabbil aləmin. Ər-Rahmanir-Rahim. Sən rəhimlisən, sən rəhmansan, həmd olsun sənə. Maliki yevmiddin. Problem içində boğulur, deyir ki, sən din gününün sahibisən, ilahi. Qiyamət günü əlimdən tut. Qiyamət günü əlimdən tut. İyyəkə nə'budu. Mən sənə ibadət edirəm. Allah deyir ki, mələklər, baxın, gör nə böyük adamdır. Problem məngənəsində sıxılır, mənim qiyamətimdən danışır. Deyir ki, qiyamət günü əlimdən tut, filan. Heç elə bir problemlər bunluq deyildi. Dedim, əksini get. Əslində, təbii qayda nədir? Cəmaat nə deyir ki, problemin varsa narahat olmalısan da, qanı qara oturmalısan. Ay Allah, neyiniyim? Bu əksin deyir. Deyir, rahat ol, problemi həll eləyim. Rahat ol, problemi həll eləyim. Bu problemlərin içində boğulur. Axirətdən, qiyamətdən danışır mənə. Allah da deyir ki, mələklər, bunun problemini həll edin. Ne üçün? Çünki mən problemi vermişdim ki, mənə diqqət eləsin. Bu namazla diqqət elədi də problemə nə ehtiyac? Əsas problem bunun üçündür ki, bəla məni yadına salsın. Bu namazla məni yad elədirsə də problemi götürün də yolundan. Həll eləyin, çıxsın, geçsin. Həll eləyir problemi. Zahirən oturub problemli adam, hamı deyər nədir? Otur dərd çəkir. Nə arsız adamsan? Bəzi adam var arsızlığı heç. Mən arsızlıqdan danışmıram. Aramlıq.
söykənmək, böyümək. Problem vaxtı təbii qayda budur ki, problem adamı narahat eləyir. Sən təbii qaydanın əksinə get, problem səni narahat eləməsin, onda problemin həlli olur. Əksinə get, ziddinə get. Hərdən bizə deyir ki, olub bunu alimlərin hamısı deyib, Peyğəmbər də deyib. Gəlməsən mənə deyir ki, vəziyyətim ağırdır, deyirsən, get sədəqə ver. Gülür ya əsəbləşir mənim əlimə, hiss edirəm gözündən ki, bu dəli olub, nə danışır bu? Əsəbləşir. Məsələn, deyir ki, problemin var, deyirsən ki, get. Namazda Allahdan başqa heç diqqət eləmə. Bir neçə namazda, həmişə yox. Öz-özünə deyir ki, nə əlaqəsi? Mən deyirəm, problemim var, bu yenə namazı gətirir. Elə bilir ki, sən yenə də mollalığın tutub, ruhaniliyin tutub, yapışmışsa elə bəhanədən. Yox, qaydadır bu. Bu qaydadır. Birbaşa deyil də, bilirsiniz, sən namazda, bir daha deyirəm, o problemə diqqət eləməyəndə böyüyürsən. Əvvəla problema sanlaşır sənin üçün. İkincisi, Allah deyir ki, mən problemi buna niyə vermişdim? Mənə diqqət eləsin. Mənə diqqət eləsin. Bu isə problemi böyütdü, problemə diqqət elədi, mən yaddan çıxdım. Bu ki, gəldi namazda mənə diqqət elədi, vəssalam, məqsədə çatdıq, vəssalam, problemi götürün. Belə dolayı yoldur, fərqli yoldur. Bir nəfər gəlir, İmam Cavad əleyhissalama deyir ki, ağa, bax, mən dəhşət vəziyyətdəyəm. Biçarəyəm, bədbəxt olmuşam, da yaşaya bilmirəm, necədir? Hər tərəfdən təzyiq var mənə. Paxıllar paxıllığımı çəkir, danışır. Cəmaat mənim üçün sözlər deyir. Din düşmənləri, dinimə görə mənlə mübarizə aparır. Möminlər mənə əziyyət verir. Olur belə. Mənim özümün başıma çox gəlib. Hər tərəfdən nəsə deyirlər. O deyir, filankəsin adamıdır. Bu deyir, filankəsin adamıdır. Bu ki deyir, o filankəsin adamıdır. O filankəs də deyir ki, o mənim adamım deyil. Filankəsin adamıdır. Başa düşürsünüz, dindar bir cür sökür, dinsiz bir cür, düşmən bir cür, hər tərəfdən. Baxırsınız, görürsən ki, hər tayfa sənə qarşı dayanıb, hər cür tayfa. Bu da mənim günümdəymiş, biçarə. Gedib İmam Cavad əleyhissalamın yanına, deyib ki, bəs belədir vəziyyət ki, hər tərəfdən belədir, imam nədirsə yaxşıdır. İmam deyir ki, fərar elə İmam Hüseynə tərəf, qaç Kərbəlaya. Nə əlaqəsi? Kərbəlanın bununla nə əlaqəsi? Biz deyərik ki, gedim ağızların yumum, çağırım söhbətə. Filan kəs gəl, səni qane eləyəcəm, danış. Bunlar razılaşdı. Keçək o biri dəstəyə, danış, onu da razılaşdı. Keçək o birisi dəstəyə. Belə olmur. Hər şey danışmaqla düzəlsəydi, onda Peyğəmbərin bir dənə düşməni olmamalıydı. Danışıb qane eləməkdə bizdən hamıdan güclü Peyğəmbərdir, elə deyil. Danışmaqla düzəlmir ki. Nə deyir? Deyir ki, başını burax. Onlar nə deyirsin? Sən ged İmam Hüseynə tərəf. Yəni, get Kərbəlaya, otur, çətinlikləri həll eləmə demir. Deyir ki, içində başını burax. Əməlli ola bilsin ki, nəsə eləsin. Başını burax, yəni içindən çıxart. Ged otur, problemlərin içində olan halda. Ged otur hərəmdə dinlən ki, ya Abdullah, sən nə qədər çətin oldu sənin üçün. Xanım Zeynəbin müsibətlərin yadıva sal. Deyirən ki, sən nə qədər əziyyət çəkdi, siz yollarda nələr oldu. Allah baxır mələklərə deyir, görürsünüz nə qədər dərdi sər var, unudub. Gəlib, böyük adamın dərdini özünə dərd eləyib. Onda dərdlərini çıxardın ürəyindən. Da buna dərd vermirik. Bu dərdlər həll olundu. Çünki özü böyüklüyünü sübut elədi. Görür ki, bu böyüdür. Problemlərin çoxu əksini eləməklə həll olunur. Problemi şişirtməzsən həll olunar. Problem dərd gətirən şeydir təbiətən. Sən problemdən aram ol, dərd çəkmə, problemin həll olunsun. Allah niyə belə qaydalar qoyub? Ona görə belə qaydalar qoyub ki, Allahı görəsən, onunla yaşayasan. Qaydaları belə ona görə qoyub. Ailədə problem varsa, deməli, ailə üzvləri Allahla yaşamırlar. Ancaq bir-biri ilə yaşayırlar. Ona görə. Qaydalar fərqlidir. Mən yəttəqillah, kim mənlə münasibətini düzəltsə, təqva budur da, mənlə münasibətini düzəltsə, yəcəlləhu məxrəcə. Vurnuxmaqla deyil. Ağıllı addım atmaq heç, amma vurnuxmaq yox. Mənlə münasibəti düzəlt, boynuma düşəni ged elə, bir görürsən ki, elə rahat həll olundu. Sən demə, olub həyatda, nə boyda problem, bir saniyədə heç nə olub. Birdən fərəz gəlir, hasıl olur. Deyir ki, mən düyünün, orada dedi ki, mənlə xarab eləmişdim. Ged o yoldan gəl, düzəldim.
Mənim əlimdədir hər şey. Çalışmayın bəs, çalış gözün məndə olsun. Çalış gözün məndə olsun. Bil ki, düyüm açmaq mənim əlimdə heç nədir. İmam Sadiq əleyhissalamdan birinin alış-verişi olur. İmamlarda da belə şey olur. Biz elə bir imamlar ancaq ibadət eləyib. İmamlar yer beləyib, ticarət eləyib, alış-veriş eləyib, borc alıb, borc verib. İmam Sadiqlə bir alış-verişi olur. Gedir falçıya filana baxır, hansı gün münasibdir, o gün vardı o alış-verişin münasib gündə, falçılarda filan. Həmin günə təyin eləyir və gəlir imamma pul verir, nəsə alır, bilməm nə eləyir. Birazdan şərait belə olur ki, görür ki, bu çox xeyir eləyənmədir, düşündüyü deyil. Sən deməməsən, bunu daha yaxşı ticarət eləyə bilər, daha çox qazana bilərdi, ziyan elədi biraz. Nəinki əstəğfurullah imam danışdığı, o qoyduğu vaxta gəlir, danışdığı məbləği verir və salam. Bu hesablayır, görür ki, ziyan elədi, zərər elədi. Gəlir İmam Sadiq əleyhissalamın yanına, deyir ki, mən getdim falçıya, münəccimə filan, mənə dedilər bugün filan gəldim elədim, amma iş sənin xeyrinə qutardı, mənim ziyanıma. İmam deyir ki, problem ona görə ki, sən getdin falçıya, pənah apardın, mən Allaha, mən heç nə eləmədim ki, sədəqə verdim, Allaha sığındım, gəldim və qazandım. Bu işdən daha çox qazanan yəni mən oldum. Daha çox qazanan mən oldum. Bəzən bəzi hallar var ki, sən sadəcə aram olacaqsan, Allah həll edəcək sənin problemini. Sadəcə aramlıq istəyir. Mənası bu deyil, qurban olmuş sizə səhv başa düşməyin, dindar heç nə hesablamamalıdır, oturmalıdır, elə deməlidir ki, Allah yox, bunu hansı ağıllı adam deyə bilər? Qətiyyən. Hesabla, düz hesabla, düz hesabla. Hesabla, düz hesabla yox. Hesabla, amma düz hesabla. Qaydaları düz tanı, bəli, düz hesabla hərəkət elə, qazanacaqsın. Misal üçün, cavanlar şəhidliyə aşiq olsalar, müharibə olmur. Çünki cavanlar şəhidliyə arzulayanda, düşmən onu görür, qorxur yaxın düşməyə. Bəzən şəhidlikdən elə bilirlər ki, ancaq müharibədə şəhidlikdən danışmaq lazımdır. Deyir, müharibə qutarıb da nə qədər şəhidlikdən danışaq. Şəhidlik müharibəyə dəvət deyil. Şəhidliyə hazır olan gənclər ordusu varsa, heç bir həyata bağlılığı onu vətən yolunda şəhid olmaqdan saxlaya bilmirsə, düşmən görür ki, bunlara yaxın düşmək olmaz, cəmaat sülh içində yaşayır. Cəmaatın sülh içində yaşamağı ölümə hazır olmağındadır. Şəhadəti qəbul eləməyindədir. Amma adi hesablama bu deyil. Rahat həyat istəyirsən, mövzumuz yaddan çıxmasına, rahat həyat haqqında danışırıq. Çətinliklərə tərəf get. Çətinliklərə tərəf getdikcə asanlaşır yaşamaq, sən rahat olursan. Sumu təsihhu. Oruç tutun, sağlam olun. Orucun çətinliyi, sağlamlığın rahatlığı. Bu həyat belə tərtib olunur. Belə tərtib olunur. Bir daha qaydaları deyirəm. Bunları yaza bilərsiniz. Böyük olmaq istəyirsən, kiçilməlisən. Hörmət qazanmaq istəyirsən, hörmət istəməməlisən. Hörmət istəməyəndə hörmətli olursan. Zəngin olmaq istəyirsən, xərcləməlisən. Təqva nədir? Təqva bu qaydaları tanımaqdır. Bizim bütün mövzularımız bir-birindən əlaqəli olur. Təqvanı təzə bitirdi. Bu da elə təqvaya aid edilə bilər. Təqvaya aid edilə bilər. Allah qanunları belədir. Oğlana, qıza deyir ki, ata-anaya hörmət elə. Ata-anaya hörmət elə ki, rahat yaşayasan. İndi baxın hikmətinə. Oğlan və qız yeniyetmədir, rahat ürək istədiyi eləmək istəyir. Ata-ana da buradan dil eləmə. Bu, ata-anasının sözünü öz rahatlığına zid bilir. Rahat olmaq üçün ata-anaya qulaq asmır. Elə bəlalara düşür ki, pek cür rahatlığa çatmır. Sənə deyir ki, ata-anaya qulaq as. Bəli, sən indi filan şey istəyirsən, ata-ananın sözü səni narahat eləyir. Sən də narahat olmamaq üçün ata-anaya qulaq asmırsan. Yox, belə deyil. Sən indi bu şey istəyirsən, öz rahatlığın üçün nəsə eləyəsən. Ata-ana deyir, eləmə. Bu anda sən onun dediyini eləmə. Bir saniyə narahat ol, sonra görəcəksən ki, strateji mənada, uzun müddətli mənada sən rahatlığa çıxacaqsan. Narahat ol ki, rahat olasan. Rahatlığı Allah narahatlığın içində yüzlədir. Bax, innə mə'al usri yusra. Çətinliyin bətnində rahatlığı qərar verib.
Çətinlikdən sonra bəziləri tərcümə eləyir, səhv eləyir. Deyir, çətinlikdən sonra asanlıq var. Yox, mə'al usri. Mə, yəni onunla birlikdədir. Asanlıq çətinliklə birlikdədir. Çətinliyə tərəf get, içindən asanlıq doğulacaq. Asanlıq çətinliyin bətnində gizlənib. Sözümü bitirirəm. Əzadarlıq qəmdir, elə deyil. Şad yaşamaq istəyirsənsə, Əhl-i Beytə əzadar ol. Təzaddır, xeyr. Əhl-i Beytə əzadar olub məclisdən çıxan insanlar şad çıxırlar oradan, hamı təsdiq edilə bilər. Adam deyir, 2 hesablaması nədir? Şad olmaq üçün neynəmək lazımdır? Mahnı qoy oynayaq. Səhər kanalı açırsan, düşüblər oynayırlar. Dəli kimi. Arvadlar, kişilər qarşı bir-birini oynayırlar. Günümüzü pozitiv başlayaq. O da deyir, yo, ölümdən danışma. Səhər indi açılıb pozitiv başlayaq. Pozitiv nədir? Biri oxusun, cəmaat oynasın. Oyna, görsən ki, oynayırsan, sonra görsən ki, mən oynamamışam, ki biləm, amma oynayanlar. Oynayırsa görsən ki, ürəyivə qəm çöktü, narahat çıxdın, narahat ayrıldın oradan. Amma görsən ki, bəzi qəmlər var. Məsələn, İmam Hüseynin qəmi belədir. Bir söz niyə görə? Bir qayda deyim sizə. Hansı qəmdəki şəxsi mənafe var, o qəm acı olur. Keçmişdə demişəm, qəmə ego qarışdısa, ego, mənəmçilik, qəm acı olur. İmam Hüseyin qəmi gəlir, neyinir? İmam Hüseyin qəmində mən yoxdur axı. Özünə qəmli deyilsən, axı imama qəmlisən, mən yoxdur. O qəm gəlib ürəyə düşəndə, bu acı qəmləri yandırır. Bunlar ki, sənə acılıq verirdi, bunları yandırır, əhatə edir qəlbi. O qəm, acılıq mənbəyi ürəyindən çıxır, sən başlayan şad olmağa. O mexanizm belədir. Mexanizm belədir. Bu belə səni şad eləyir. Görür ki, bunun özünün 100 dənə dərdi var, bu oturub İmam Hüseynin balalarına göz yaşı tökür. Allah deyir ki, dərdlərini həll eləyin də. Dərdin fəlsəfəsi bu idi ki, düzəlsin, İmam Hüseyinlə düzəltdi özünü. İmam Hüseyinlə böyüdü. Dərd nə üçün idi, böyütsün bunu? Bu getdi böyüyün qapısına, öz dərdini unutdu, başqasına yandı, böyle böyülüyü göstəricisidir. Və salam, dərd bunun üçün idi, dərdi götürün. Filan qədər problemin görsən İmam Hüseyin məclisindən sonra həll olundu. Həm də şad oldun. Başqaları da qıraqdan baxır, deyib, bunlar ağlaşır, özlərini döyürlər. Bir dənə söz tapırlar, özlərini döyürlər. Özlərini döymək deyil, bu əl hərəkətlərdir, insan sinəsinə aparır, gətirir. Burada özünü döymək deyil bu. Bir hərəkətə 100 cür ad qoymaq olar. Bunun adından elə ad tapır ki, özünü yığışıb döyürlər. Qıraqdan da baxan düşünür, bunlar 21-ci əsrdə özlərini döyürlər. Özünü döymür, gir bura daxil ol, gör nə baş verir burada, nə haldır. Görəcəksən ki, sən sevinc axtardığın buradadır. Demir, amma sevinç üçün mütləq qəmlənməlisən. Bəzi yerlər var ki, hədislər var ki, bir-birinizdən zarafat eləyin, güldürün. Mənası bu da elə dindir, hər yerdə əksini gediyor. Amma bəzi belə qaydalar da var. Bəzi yerdə deyir, oturun, deyin, gülün, zarafat eləyin, həddində, qədərində, ürəyiniz açılsın. Peyğəmbər bir nəfər güldürürdü, həmişə onu görəndə sevinirdi. Müjdə verilmişdi ona ki, Peyğəmbəri şad eləmək üçün cənnət sənə vacib oldu. Qəribə zarafatlar ellərmiş, Peyğəmbərin xoşuna gələrmiş. Deyirmiş ki, məni sevindirdin, cənnət sənə vacib oldu. Hədislərdə var ki, cənnətdə bir ev var, Darul Fərəh. Darul Fərəh, yəni şadlıq evi, sevinc evi. Orada deyir, ancaq cəmaatı sevindirənlər. Bunlar da lazımdır, amma bir çox yerlərdə görsən ki, qəm sevinc gətirir adama. Qəm sevinc gətirir. İmam Həsən əleyhissalamın şəhadəti və Peyğəmbərimizin vəfatıda Peyğəmbər və İmam Həsən əleyhissalamın şəhadəti gəlir. Yeri gəlmişkən deyim, ayın 5-i, axşam saat 8-də yenə məhdud sayda ilə bu sayda adamla məsciddə keçiriləcək, çox kütləvi olmur. Evlərdən də canlı inşallah baxa bilərsiniz. Kim gələ bilməyəcəksə, ayın 5-i, axşam saat 8-də, ikinci gün. Bu məclisi izləyə bilərsiniz, həm də elə burada gələn adamlar gəlib iştirak edə bilərlər o say nəzərə almaq şərti ilə. Mən istəyirəm İmam Həsənə bugün təvəssül eləyək, həmin gün Həzrət Peyğəmbərdən danışarıq, onun müsibətinə işarə eləyərik. Bugün İmam Həsən əleyhissalamın zikri müsibəti ilə sözümü, İmam Həsən əleyhissalamın zikri müsibəti ilə sözümü tamamlamaq istəyirəm. İmam Həsən əleyhissalamın ömrünün son saniyələridir. Bizim səfər ayında son məclisimizdə, son cüməmizdir və son məclisimizdə Peyğəmbərin.
Bu səfər ayını da Məhərrəm ayını yola salırıq. İmam Həsən əleyhissalam can verir, vəsiyyət eləyir. İmam Hüseyn yanıb başının üstündə vəsiyyət eləyir. Buyurur ki, mən dünyadan köçəndə gözlərimi özün yum. Mənə qusul ver, məni kəfən elə, özün öz əllərindən. İmam Hüseyn əleyhissalama deyir. Ondan sonra deyir ki, məni apar babam Peyğəmbərin qəbrinə ki, əhdimi təzəliyim ondan, qəbrə getməmişdən əvvəl. Biz İmam Həsəndən az danışırıq da, bugün istəyirəm ürəklərimiz İmam Həsənə qonaq olsun. Apar məni babam Peyğəmbərin qəbrinə əhdimi təzələmək üçün. Ondan sonra deyir, mane olacaqlar. Ora icazə verməyəcəklər, mane olacaqlar. Əvvəldən bu məktəb məzlum olub, əvvəldən qərib olub. Əvvəldən insanlar öz xoşbəxtliklərinə qənim kəsiliblər. Deyir, apar məni imkan verməyəcəklər, sən də səbirli ol, Hüseyin. Səbirli ol və məni apararsan Bəqi qəbristanında dəfn edərsən, eyb yoxdur. Bəlkə də deyir, anam Fatimə Zəhranın yanında, mən bilmirəm, deyir ki, apararsan məni Bəqiyə. Son nəfəsləri də artıq zəhər bədəninə nüfuz eləyib, rəngi saralıb, əziz adamları başının üstündədir, hamısı ağlayır, xanım Zeynəb, Həzrət Əbəlfəz, İmam Hüseyin əleyhissalam, heç kimə demədi ağlama. Bilmirəm, nə üçünsə bir dənə İmam Hüseynə dedi ki, Hüseyin sən də ağlama, sən ki ağlama, la yevməkə yevmikə ya Əbə Abdullah, heç bir gün sənin günüvə çatmaz, Hüseyin, heç bir gün sənin günüvə çatmaz. Düzdür, mən dünyadan köçürəm, zəhərliyiblər, məzlumana dünyadan köçürəm, amma başımın üstündə Zeynəb ağlayır, başımın üstündə sən dayanmısan, qardaşım Əbəlfəz dayanıb. Amma sən tənha can verərsən, bir nəfər olmaz ki, gəlsin sənin başı alsın dizinin üstünə. Heç kəs olmaz, bir dənə çarəsiz Zeynəb təllin üstündən baxar, heç bir kömək eləyə bilməz sənə. Heç kəs heç bir kömək eləyə bilməz. Heç kəs olmaz. Sən can verəndə bir nəfər olmaz, başı alsın dizinin üstünə, sənin başı diri-diri kəsərlər. O İmam Hüseyin, İmam Həsənə ağlayır, İmam Həsən, İmam Hüseynin dərdlərini deyir. Çox danışmayayım, götürdülər cənazəni, apardılar Peyğəmbər qəbrinə tərəf. Bir dəstə içində Mərvan da var idi, çıxır deyir ki, qoymarıq, icazə vermərik bunun cənazəsi, o Həsən ki, Peyğəmbərin qucağında böyüyüb. Bunun dillər cənazəsi gəlsin Peyğəmbərin qəbrinin yanına. İmam Hüseyin deyir, məqsədimiz onu Peyğəmbər yanında dəfn eləmək deyil. Gör, nə dövrandır, nə ruzigardır. İmam Hüseyin deyir, məqsədimiz onu Peyğəmbərin yanında dəfn eləmək deyil, vidalaşmaq üçün gətirmişik, ona da imkan vermirlər. İmkan vermirlər. Deyir, aparanda ox atdılar, gördülər ki, hər tərəfdən ox atdılar, oxlar sancıldı İmam Həsənin cənazəsinə. Gəldi Bəqiyə İmam Hüseyin o halda, o vəziyyətdə. Cənazəni qoydu yerə, öz halını ağladı. Dedi, qarət olunan o deyil ki, malını oğurlasınlar. Əsl qarət olunan odur ki, Həsən kimi qardaşını əlindən alsınlar. Qarət olunan mənəm, məni qarət eləyiblər. Çıxartdı, deyir, oxları bir-bir bədənindən. Bu məqamda Həzrət Əbəlfəz deyir, əlinə qılınca aparanda, dedi, qardaş, səbirli ol. Çox çətin idi Peyğəmbər nəvəsinin cənazəsinin oxlanmasını Peyğəmbər qəbri yanında görəsən. Aram elədi, sakitləşdirdi, dəfn elədi. Tapşırdı ki, heç kəs Zeynəbə deməsin ki, qardaşının cənazəsini oxlayıblar. Bilmirəm, Zeynəbin taleyi necə idi ki, elə əvvəldən qəm görməli idi və dözməli idi. Xanım Zeynəbin taleyi belə idi. Qadınlar dünyadan köçənlərə oxşama deyərlər, ağlayarlar. Gəldilər, oturdular xanım Zeynəbin yanında. Qadınlardan biri dedi ki, ay cənazəsi oxlanan.
İmam Həsən üçün dedi. Deyir, xanım Zeynəbin naləsi ucaldı. Necə? Mənim qardaşımın cənazəsinə ox atıblar. Düz İmam Həsən məzlum idi. Amma onu İmam Hüseyn dəfn elədi. Onu kəfənə bükdü, ona qusul verdi. Amma İmam Hüseyn haqqında İmam Zaman belə deyir. Deyir, Əssəlamu aləl-müğəssili biddəmil cirah. Deyir, salam olsun yaralarının qanı ilə qusl olunana. Salam olsun ki, quslu öz yaralarının qanı idi. Onun bədəninə nə qusul verdilər, nə kəfən, onun bədənini dəfn də eləmədilər. At ayağı altında tapdaladılar. Çox vaxt deyirik, İmam Həsən az yad olunur. Bəli, ona görə biraz da yad eləyək İmam Həsəni. Həzrət Zəhra daxil olur içəri, görür ki, uşaqlıqlarında İmam Həsənlə İmam Hüseyn güləşir. Peyğəmbər də baxır. Peyğəmbər deyir, ya Həsən dəstək vermək üçün. Xanım Zəhra deyir ki, ata heç bəs Hüseynin niyə adını çəkmirsən? Deyir, qızım gördüm yer göy Hüseyn deyir, mən də Həsən dedim. Ərbəyin zəvvarları qayıdırdan milyonlarla insan getdilər İmam Hüseynin qəbrini Kərbəlada bu günlərdə ziyarət elədilər. Amma Bəqidə bir nəfər zəvvarı yoxdur İmam Həsənin. Bir nəfər qəbrinə yaxınlaşan yoxdur, şəhadət günündə. Heç kəs yoxdur onu ziyarət eləyə. O milyonların qabağında heç bir zəvvar yoxdur. Deyirdilər, nə tez qocaldın İmam Həsənə. Deyirdi ki, yeri var qocalım, yox idi Bəni Haşim küçəsində. Mən gördüm anam Zəhranın başına nə müsibət gəldi. O müsibət məni qocaltdı. Səfər ayının son günlərində İmam Həsənə təvəssül edirəm. Müsibətli gizli qalan İmam Həsənə. Özü can verəndə özü də İmam Hüseyn ağlayırdı. Deyirdi, la yavməkə yavmikə ya Abdullah, heç bir gün sənin günüvə çatmaz. Özü yox idi Kərbəlada, amma iki ürəyini göndərmişdi. Qasimlə Abdullahı göndərmişdi. Bununla sözümü bitirim də. O ki, dedi, sən tənha can verərsən, bir nəfər gəlməz daşın üstünə. Amma bir nəfər var idi orada, bilirsiniz, balaca uşağı idi onun oğlu İmam Həsənin. Ona İmam Hüseynin can verməyinə şahidlik eləmək təkcə ona qismət olacaqmış. Bir dənə adam idi ki, İmam Hüseynin qucağındaydı və görürdü ki, əmisi can verir. O mənzərəni o görürdü. Deyir ki, vallah la ufariqu əmmi, bu söz İmam Həsənin balasının sözüdür. And olsun Allaha, əmimdən ayrılmaram. İmam Hüseyin gördü ki, sinəsinə ağırlıq çöktü, baxdı, gördü, qardaşı İmam Həsənin yadigarıdır. Özünü atıb İmam Hüseynin sinəsinə. İmam gözünü açdı, dedi ki, bazı tapşırmışdın bunu meydana qoyma gəlsin. Amma necə gəldi? Zeynəb ki, əlini başına qaldırdı, dedi, ya qiyasəl müstəqisin, əlindən çıxdı, qaçdı əmsinin bədəninə, özünü atdı və deyir, düşmənlərdən biri gəlib İmam Hüseynin başını kəsmək istəyəndə bu uşaq qolunu verdi və qolu düşdü, deyir, İmam Hüseynin bədəninə, qanı axır İmam Hüseynin bədəninə. Və imam görür ki, balaca uşaq da qovrulur ağrıdan. Ömür boyu demişdi İmam Həsəndən sonra ki, sizə atalıq mən eləyəcəm. Nə probleminiz, çətinliğiniz olsa mən sizə atalıq eləyəcəm. Amma Hüseyin gördü ki, burada kömək eləyə bilmir də. Həmişə dərdlərinə dərman eləyən İmam Hüseyin idi. İndi gördü əlindən heç nə gəlmir. Deyir ki, bu məqamda idi ki, gördü uşaq can verir və ağrıyır. Dedi ki, darıxma aton gəlir indi. Darıxma aton İmam Həsən gəlir. Daim mən acizəm, yəni aton dərdi və dərman eləyəcəyim. Əla lənətullah, ələl qavmiz zalimin. Allahümmə inna nəsəlükə və nəd'uk bismikəl azimil əzəm, əl-əzil əcəllil əkrəm. Və bihaqqı Muhammedin və alihi tahirin, ya Allah, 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 ya Allah. İlahi, əllərimizi naümid qaytarma. Amin deyən dilləri lal öldürmə. Bu Məhərrəm səfəri axırıncı Məhərrəm səfərimiz qərar vermə. Biz İmam Hüseyin ağayanın, İmam Həsən əleyhissalamın həqiqi əzadarlarından qərar ver. Dünyada İmam Həsən əleyhissalamın ziyarətindən, qiyamətdə onun şəfaətindən bizi binəsib eləmə. Dünyada İmam Hüseynin ziyarətinin tezliyi ilə bizə nəsib elə.
onun qiyamətdə şəfaətindən bizi binəsib eləmə. Bu xalqı, bu milləti İmam Hüseyn əleyhissalamdan ayrı salma. İmam Hüseyn eşqini, məhəbbətini bu xalqa, bu millətə çox görmə. Gələn günlərimizi, keçən günlərimizdən xeyir elə. Şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. Şəhidlərimizin il dönümüdür, xüsusən bu məhəllədən əziz bizim şəhidimiz Ələkbərin il dönümüdür ki, özü də bu məsciddə ibadət eləyərdi. Sən and verirəm İmam Hüseyn əleyhissalama, bütün şəhidlərimizin, o cümlədən şəhid Ələkbərin ruhun İmam Hüseyn ağa ilə bugün qonaq elə. Yaralı əskərlərimizə, qazilərimizə şifaya acil mərhəmət elə. Azərbaycanımızın düşmənlərini zəlil elə. Kimlər ki bizdən dua istəyiblər, iltiması dua eləyirlər, hamısının hacətlərini rəva elə. Ömrümüzün axırınacan bizə halal, minnətsiz ruzi mərhəmət elə. Bizi bundan artıq bir-birimizə mehriban elə. Ailəmizdən, övladlarımızdan, nəslimizdən haqq düşməni, İmam Hüseyn düşməni qərar vermə. İmam Zaman ağanın zuhurunu tez elə. Haqqı Muhammedin və alih və bi haqqı surətil mübarəkətil Fatihət məs salavat.